Yola gəldi, Vüqara zəng gəldi telefonla. Vüqar da, ümumiyyətlə telefonsa o işlədən adam deyildi, xoşlamırdı. Bir qadın idi, yaşlı bir qadın idi. Dedi, Vüqar da, hə, eşidirəm. Bəs dedi, mən sənə, mənim evladım yoxdur. Mən xəstəyəm, yataqda yatıram, şəkər xəstəsiyəm. Danışdı, dərdindən biraz kövrəldi. Dedi, mən sənə həmişə internetdə görəmdə, elə biləm evladımı görürəm də, sənə çox xoş istəyirəm. Vüqar harada qarşısız, qadın ünvanı dedi, dedi, gəlir indi ora. Getdi qadının evinə, ev səliqəsiz idi, kasıb insandı, yəni imkan o deyildi, baxan kimi hiss olunurdu. Vüqarı gördü, qucaqladı, öptü, kövrəldi, ağladı, elədi qadın. O anamıza kömək elədi, pul verdi, dedi, evi təmir eləsinlər, belə olsun, el olsun, tez-tez əlaqə saxlayacağım. Qardaş Kamranın nömrəsini verdi, mənim nömrəmi verdi. Mən bir deyək öz telefon tez-tez işlətmirəm. Yəni bu nömrələrlə əlaqə saxlasa olsun, həmin gün mənə tapacaq, susuz da mənim anam, nə sıxıntınız, nə çətinliyiniz olsa, ana, mənə zəng eləyə bilərsiniz. Elə bilin, mən bu gündən sizə evladınızam, heç bir çətinliyiniz olmayacaq. Bir çox insan var idi, bizim hamımıza deyirdi ki, Allah şahid edir, mən içimdən elə ağlayıram, elə bilirəm bir əziz insanımı itirmişəm. Elə bilirəm, mənə doğma bir insanı itirmişəm. Amma mən Vüqarla bir-iki dəfə toyda belə rastlaşıb salamlaşmışam da. Yəni, Vüqarla bir o qədər yaxınlığım olmayıb, dostluğum, yoldaşlığım olmayıb. Mən hər iki dünyada istəyərəm elə bir dostum olsun. Elə o dünyada da dost olaq, dünyada dost olduğumuz kimi.